kinonu real həyatın və ya müəllifin reallığının əksi adlandıran fərqli baxışlar var. Amma nəticə olaraq ərsəyə gələn hər bir film birbaşa informasiya daşıyıcısıdır. Bu janrdan və üslubdan, eyni zamanda həcmdən asılı olmayaraq bütün kino nümunələrinə şamildir. Keyfiyyət və kəmiyyət ilə ölçülən kino tərəziləri də var. Verdiyi ideya, tutduğu məqsəd və sonda təqdim etdiyi işə arxalanan müəlliflər bu haqda daha rahat və aydın danışa bilirlər. Söhbət açdığımız məqamları hazırda kino rejissor, Azərbaycan yerli kino industriyasının fəal nümayəndəsi, kinosevərlərin və həmkarlarının Tahir Tahirovic kimi tanıdığı Tahir Əliyev ilə bölüşdük. Tahir müəllim, neçə ildir kinodasınız? 92-ci ildən İnsand Universitetinə daxil olmuşam, kino rejissorluq fakültəsinə. Bu illəri 30 ildir. Sizə görə nə qədər Azərbaycan kinosunda mənfi və ya müsbət irəliləyişlər və yaxud da geriləmələr var? Azərbaycan kinosunda mənfi tendensiya deyilən bir şey yoxdur. Azərbaycan kinosu dünyanın bu günləri belə deyə ayaqda duran kino ölkələrindəki, kino istehsalı ilə məşğul olan ölkələrinin həm yaşıddır. Təbii ki, bunu biz oturub fikirləşsək, bir Amerika, Avropa ölkələri ilə ki, Oscar mükafatı, Kan, bunlar hamısı sadəcə olaraq, biraz bəlkə də desəm düz sıxmaz, biraz göstəri üçündür. Azərbaycan xalqının, belə deyək ki, yaşam tərzi imkan verib ki, Azərbaycan kinosu, bax, belə inkişaf yolu keçsin. Amma bugün, məsələn, Azərbaycan kinosunda fəaliyyət göstərən bir çoxunu bizim peşəkar mütəxəssislər deyirlər ki, təhsilləri zəif olan uşaqlar gəliblər incəsənətə, kinoya, teatra. Təbii ki, təhsil böyük rol oynayır. Amma burada bir məsələni yaddan çıxartmayaq da, əvvəl təxminən 30 il bundan öncə, 20 il bundan öncə belə deyək ki, əgər kino sənət idisə, indi sənətdən biraz peşə səviyyəsinə enibdir. İndi çox təəssüflər olsun ki, artıq kino rəqəmsallaşdığına görə... Yox, mobil səviyyəyə çatıb. Hə, mobil səviyyəyə çatdığına görə indi hamı o işinə məşğul ola bilər. İndi gəlin belə danışaq. Azərbaycanda, bax, bu günləri ədəbiyyat müəllimindən tutmuş, riyaziyyat müəllimindən tutmuş, futbol oynayandan tutmuş, deyir ki, mən kino çəkmək istəyirəm. Çünki artıq film çəkmək çox rahatlaşır. Bax, fikir versəz, bizdə yaxşı restoranlar var, yaxşı marketlər var, yaxşı maşın, avtomobil salonlar var. Niyə? Çünki xalq tələb edir bunu. Kinoteatr azdır. Çünki tələbatdan irəli gəlir. Azərbaycan xalqı hələ ki, mənim düşüncəmlə, mən demirəm, gəlib bizim qapımızı döymədiləsən, yaxşı film çəkməlisən, yox. Biraz belə deyək ki, kinonu artıq xalqın içinə buraxmaq lazımdır. Xalqla belə bir ünsiyyət yaranmalıdır. Kinoteatrların sayı artmalıdır. Televiziyalar artıq teleseriallardan, verilişlərdən daha çox yavaş-yavaş televiziya kinosuna, sənədli kinoya biraz daha çox meyillənməlidir. Bəzən televiziyaların gücü də çatmır bir televiziya filmini və yaxud da serial sifariş etməyə. Bəzən çox kifayət qədər lazım olan pullar lazım olur, amma yoxdur. Hər şeydən əlavə istək lazımdır. Hər şeydə asılıdır televiziyanın rəhbərindən. Mən məşhur ORT televiziyasının rəhbərinin yaxşı bir sualı, sözü var ki, mənim televiziyam ona görə yaxşıdır ki, mən rejissorlara çox yer vermişəm. Yəni, ştat vahidi rejissorlar 50% təmsil edir. Gözəl proqramlar, şov, bəzən hər hansı bir talk show üçün bir də baxırsan 30-40 min manatlıq böyük bir studiya qururlar, skamiyalar, böyük bir... No, niyə? Çünki onu istəyirlər. Telekino deyilən bir şey var. Mütləq inkişaf etdirmək lazımdır. Bədii tam metrajlı film işləməyi sevirsiniz, yoxsa qısa metraj, sənədli filmlər? Sənədli kino mənim əsas sənətimdir. Yəni, mən sənədli kinodan zövq aldığım qədər hələ ki, işindən zövq almamışam. İki qısa metraj bədii filmim olubdur, bir tam metraj bədii filmim vardı. Amma açığım deyim sizin ki, sənədli kinonu mən çox sevirəm. Müasir kinonun təbliğatından siz bir rejissor kimi razısınız, yoxsa yox? Amma real olaraq. Təbliğat deyəndə biz balaca ölkəyik. Yəni, ümumiyyətlə, kinomuzun PR-ından. Azərbaycan yeganə ölkələrdən biridir ki, əhalinin 60% paytaxtda yaşayır. Və Bakıda hər şey əladır. Facebook, sosial şəbəkələr, televiziyalar, super, əla. Amma qobuslarla o yana kino deyilən şey yoxdur. Niyə? Çünki Gəncədə kino universitetində kino fakültəsi yoxdur. Lənkəranda universitetdə kino fakültəsi yoxdur. Bəzən bütün regionlarda olan universitetlərə gəlsə, elə bilirsən, ancaq Azərbaycan
tələbələri o regionda yaşayan ancaq iqtisadiyyat oxumalıdırlar, ancaq hüquq oxumalıdırlar, müəllimə olmalıdırlar. Başqa söhbət yoxdur, yalnız budur. Niyə, məsəl üçün, Gəncədə o qədər filarmoniya var, kukla teatrı var, televiziya var, teatr var, amma Gəncə Dövlət Universitetində sənətşünaslıq fakültəsi yoxdur. Azərbaycan kinosunu dünyaya səs alması üçün mütəxəssis kimi nə edirsiniz? Nə edirik? Burada biraz başqa məsələdir. Mənim istəklərim, mənim belə deyək ki, sənədli kinoda işim dünyaya səs salmaq səviyyəsində deyil. O demək deyil ki, mən onu bacarmıram. Sadəcə olaraq, mənim Azərbaycan kinosuna vermək istədiklərim Azərbaycan xalqı üçündür. Amma elə rejissorlar var ki, doğrudan da sözün həqiqi mənasında Avropa, dünya, məmnə, belə səs-küy sala bilərlər. Mənim mövzularım Azərbaycan xalqı üçündür. Bunu gərək, mən necə yalan danışım ki, mən Fransa üçün çəkmişəm, İngiltərə üçün. Bunlar hamısı bayağı sözlərdir, belə şov xatı, imitasiyadır. Birinci, mütləq oxumaq lazımdır, gəzmək lazımdır, dolanmaq lazımdır, münasibət qurmaq lazımdır, əlaqələrdə olmaq lazımdır. Onda hər bir sənət, kinoda olan hər bir sənət sahibi inkişaf eləyəcəkdir. Yoxsa, mən, yəni, bax, açığını demişlər ki, bizim çox istedadlı rejissorlarımız yaşlı nəsildən var, orta nəsildən. Nəyə görə onların adını çəkmək? Onlar oxumurlar, gəzmirlər, yemirlər, işmirlər, ev, iş, siqaret, yatmaq. Ondan kino olmur. Çox sağ ol. Buyurun.